Premium sinifin ən idealı SUV modellərindən biri Geely Galaxy M9 artıq Azərbaycanda. Avtomobilin uzunluğu 5205 mm, eni 1999 mm, hündürlük 1800 mm, 6 nəfərlik komfortlu salon konsepti. Matrix LCD fənərlər, siqnal funksiyalı, su dalğası effektli dönmə işıqları, 21 düymlük yüngül lehimli disklər. Geely Galaxy M9 1.5 litr turbo mühərrik və plug-in hibrid texnologiyası ilə təchiz olunur. Öndə bir, arxada iki mühərrikli, daim 4x4 tam ötürücü. Sistem üzrə ümumi güc 870 at gücü. 0-dan 100-ə 4,5 saniyə. Tam elektriklə 210 km, qarışıq rejimdə isə 1300 km yürüyüş imkanı. Sürətli doldurma 30-dan 80%-ə cəmi 15 dəqiqə. Avtomobilin asqı sistemi Magic Carpet Star Qi paketi ilə təchiz olunur. Ön 2 qollu, arxa 5 qollu, CCD adaptiv amortizasiya, Walk You Turn funksiyası və Drift Parking. Salonda yüksək keyfiyyətli materiallardan istifadə olunur. Orijinal dəri üzlük, elektrik tənzimləmə, yaddaş və ventilyasiya funksiyaları, masaj funksiyası həm sürücü, həm də sərnişinlər üçün mövcuddur. Böyük formatlı iki mərkəzi ekran, AR head-up proyeksiya, ikinci sıra üçün ayrıca əyləncə paneli. Galaxy M9 güc, elektrik yürüyüşü və premium rahatlığı birləşdirən bir model. Daha ətraflı məlumat üçün ulduz 2299 nömrəsinə zəng edin və mütləq Geely Bakı mərkəzinə gəlin. It could be just us two.